Haber verdiğimiz kimi, Kəlbəcərin Alagöllər sahəsində hava şəraitinin qəfil dəyişməsi və çoxun ərazidə istiqaməti itirərək azan 4 hərbi qulluqçudan biri başlı leytenant Baxırov, Fuad Alagirdioğlunun axtarışları davam etdirilir. Qafqazinfo itkin düşən zabitlə bağlı bəzi məlumatları əldə edib. Əldə etdiyimiz məlumata görə, Fuad Baxırov əslən Şirvan şəhərindən olsa da, ailəsi ilə Gəncədə yaşayır. Onun bir qız, bir oğul övladı var. Zabitimizin qızı 3 ay öncə dünyaya gəlib. Qeyd edək ki, Kəlbəcərin Alagöllər sahəsində hava şəraitinin qəfil dəyişməsi və çoxluğun səbəbindən 4 hərbi qulluqçumuz baş leytenant Baxırov Fuad Allahverdioğlu, kiçik Çavuş Hüseynov Cavad Raufoğlu, əsgər Hüseynov Maşallah Rövşənoğlu və əsgər Kərimov Yasin Diyavəroğlu ərazidə istiqaməti itirərək azıb. Keçirilən axtarışlar nəticəsində bugün səhər Cavad Hüseynov, Maşallah Hüseynov və Yasin Kərimov tapılıb və hospitala yerləşdirilib. Baş leytenant Fuad Baxırovun tapılması məqsədi ilə axtarış xilas etmə tədbirləri davam etdirilir.